Alacağımlarım yetti elimden. Alacağımlar cedire kakaş bu cedimiz. Geti gel de mı geldi? Aa getirelim de Allah sana canı sağ eylesin. Teki sen orada ol. Problem bu da öyle, problem Cegu'dur, Cegu. Yığıp beni boğaza. Ha, gelet eləyir Cegu, geçir hoppalarının dalında. Şimdi olsa. Eləməyini eləyir, amma el çekmir axı, dirəşib. Kuryer dediği ki, malı vermişəm Arifə. Cegu dediği, ya malı qaytar, ya da pulları ver. Allah haqqı mən əgər o malı görmüşəmsə, köpək oğluyam. Ne şokka çıxardırsan sən? Problem var, niyə vaxtında demirsən? Ya bilmə, bugün təzə partiyadan özüm həll eləyərəm də. İndi hər şeyə görə sənin yanıma qaçırım. Haydi, yaxşı həll eləyərik. O kuryerin qulağını buraram mən. Aa, yox. Cegunun başı olur, yiyə sonra qan düşər. Sən nəsən bəyən? Yiyəsən? Şahin düz deyir də. Birinci dəfə də bəyən belə iş görürük. Sən şimdi ol. Allah Rafiq əmiyə can sağlığı versin. Rafiq əmi böyüğümüzdür. Üstümüzdə əskik olmasın. Amma bu Ceguya da türkü deyərlər ha. Sonra deyəcək ki, hadi yaxşı da, düzələr. Danışarız Ceguyla. Cegudun, megudun, nə də. Cavanlığım getdi əlimdən. İndi də qabağımdakı yerdir. Amma geç də bunu. Bu nə? Bu niyə belə gic-gici sürür? Baxır bəy, həm siqnal al. İşıq da yandırıram, marqat deyirəm. Görmür ay qardaş. Şey, bırax cəhənnəm olsun geçsin də. Yox, bıraxım, ey, hara bıraxım? Çıxım daşlığa ki bu keçsin. Nə inir ya bu? Nə olur? Aa, nə inirsən? Yavaş girmişdin ya, olsun. Ver qırağa da da. Hala ver keçsin sən onda. Aa, hala keçsin. Hala gör için bakırsan ver keçsin yanından da. Rətdə o götdə, hə? Sür də, sür! Hala marqat elə saxlasın. Marqat da eləyirəm, siqnalı verirəm, sürmür də, qaqa. Ver yana, ver yana. Hala ver qırağı saxla. Hala ver qırağı saxla. Hala ver qırağı saxla diyorum sana. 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 Hala ver qırağı saxla Ehtiyatlı ol, avtobus var qabağda. Gel! Özde, hara geçsin, gözde, gözde 2 dakika. Ay, hara geçsin. Cavab ver, de şimdi gelsin. Bırakın, cedim, ben olur. De ki, bırakın, de, bir dakika, bir dakika. Ayağım, gel, gel, gel. Gel. Aaa, gel. Yaşar Diyan, Yaşar Diyan. Yaşar Diyan. Yaşar Diyan. Ne diyorsun? Kim idi söylesen buraya? Vay be! Yol bala! Ne diyorsun sen? Ne diyorsun? Ne diyorsun? Dur bak söz ala! Yol ver lan! Ne diyorsun? Sen kim vurdun? Ne? Ne? Yol verdi lan! Yol verdi! Yol verdi! Yol Oturma! Cavab ver, ne cavab ver? Gireşim! Korkak! Zafer! Yaşar! Yaşar. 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 Kurban olayım cevap ver. Yaşar. Yaşar. Yaşar cevap ver. Yaşar. Yaşar kurban olayım sana. Yaşar. Cevap ver bana! Yaşar bana bak! Cevap ver! Yaşar bana bak! Yaşar bana bak! Öldü yaktı! Yaşar! Talih! Tez hele sür hastahanaya! Yaşar'ın sağlığı var atama dedi! Tez hele! Yaşar kurbağam sana! Yaşar döz! Yaşar dözmelisin! Yaşar dözmelisin! Yaşar dözmelisin! Öldü yaktı! Yaşar sen orada ölmemişsen burada da ölmeyeceksin Yaşar! Hayal kurbağam sana! Ayağla durmam. Durmam sen cevap ver bana. Bir kelime söz demene Yaşar. Dinen ki sağ sağ. Dinen ki her şey kaydasındadır. Yaşar bana cevap ver. Ne olur Yaşar bana cevap ver. Sür tez hele. Gedir iyi kardeşim döz. Biraz döz. Biraz döz çatırı. Biraz döz çatırı. Çatırı az kalır.
xanaya gedirdik. Maşını Yaşar sürürdü. Bu arxadan dirəşdi. Az qaldıq qəza eləyək. Yaşar əsəbləşdi, yol vermədi. Nəsə. Bu da verdi qabağımıza saxladı. Neçə nəfər idilər? 3 nəfər idilər. Birinin adı deyəsən Şahin idi ya Kamil. Bilmədim. Biri ilə tutaşdım. Obrusu da arxadan neynəsə vurdu məni. Gözümü açanda gördüm ki Yaşar yerdə uzanıb. Bunlar da minib maşına qaçdılar. Kişi sənə, yekə kişi. Üstü də batır bunlar, sən də batır. Nə vaxta qədər mən onun da duyacam, hə? Nə vaxta qədər? Day, ödüm ağzıma gəldi. Boylu yerə soxum səni, kişi boylu. Cənnəm ol, get. Yun əyli və şalvar giyin. Sən kim oğlun əyinə şalvar yox, ətək giyindirmək lazımdır. Alo, bəli. Yaxşıyam, Aytəm, yaxşıyam. Elvin işi var, sonra zəng eləyərsən, hə? Sağ olun, qız. Mən də ayıq bu nə? Şəhərdə nə qədər adam var, amma yalnızlığında boğulub. Kimi içində fırtınalar, kimi içində qorxu. Yaşayırlar daş qəfəsində, kimilər ümidlərində boğulub. Sönülüdü üzdə təbəssümlər, bu şəhərdə kimsə yoxdur. Şəhərdə nə qədər adam var, amma yalnızlığında boğulub. Kimi içində fırtınalar, kimi içində qorxu. Yaşayırlar daş qəfəsində, kimilər ümidlərində boğulub. Sönülüdü üzdə təbəssümlər, bu şəhərdə kimsə yoxdur. Bu həyat necə bir drama, sığışıb bir neçə plana. Bizi böyüdüblər, sonra biz böyüdür. Kimisə bu beləcə fırlanır. Anlamırıq hələ də bu tələni. İndi ayrı bir dərdi var hərənin. Kim doğru, kim səhv yetişib bilmirəm. Ailədir məncə o hər şeyin təməli. Mentalitet adına neçə dənə qətil. Mənə birini gətirin deyim günahsızdır qətil. Bu şəhərdə indi bu zəhərlər dolu. Yaralı yeridir bu da qara cəmiyyətin. Diyon asas bin övrələrin. Elə üzərinə axı uca binalar çoxlu. Sayımız var kağız üstündə, amma bu şəhərdə kimsə yoxdur. Şəhərdə nə qədər adam var, amma yalnızlığında boğulub. Kimi içində fırtınalar, kimi içində qorxub. Yaşayırlar daş qəfəsində, kimilər ümidlərində boğulub. Sönülüdü üzdə təbəssümlər, kimsə yoxdur. Çox qan itirib. Əlimizdən gələni elədik, amma ki, hələ ki bir söz demək mümkün deyil. Qadan al, mən gedim də içəri. Qurbanım. Yox, anam, sizi yaxşı başa düşürəm, amma hələ ki olmaz. Xəstənir, yəni maçə şöbəsinə keçirəcəklər. Ondan sonra keçib pəncərədən baxırsınız. Axı, mən anaya biləyim. Olmaz, olmaz. Həkim, bəs nə vaxta bir söz demək mümkün? Ümidimizi üzmək, yaşarcın nə lazımsa edirik. Her şey qaydasındadır. Yaşar, mənə cavab ver. Nə olar, Yaşar, mənə cavab ver. Gedirik, qardaşım. Döz. Biraz döz. Biraz döz. Biraz döz. Çatır, az qalır. Əfəl. Get doxşadı oxşamışlarına. Qapazı vur çörəyi əlindən al. Ay, Bəhruz, bir şey denən də. Bir şey ilə də. Yox, belə olmaz. Mən məktəbə gedib müdürlə danışacağım.
Müdürlə danışıb neyəcək sənə? Şirin dilinə səni yola verəcək, hə? Hələ bir səni günahkar da çıxardacaq. Da getməyin də məktəbə nə olar? Bir də eləməyəcəklər. Xahiş edirəm, getməyin. Eləməyəcəklər nədir? Eləməyəcəklər nədir? Bəhruz bu nə danışır? Necə yəni eləməyəcəklər, hə? Bir gün saçında saqqız gəlirsə, bir gün pol əskisi çantandan çıxır, bir gün də üstüvü mundarırlar, hə? Onlar səndən əl çəkəndilər, abala. Sənin nə dilin var, nə dilçəyin, mal sanki mal. Durub üzlərinə baxırsan, mən sənin yaşında, sənin yerində olsam, inan Allah, onların şalvarlarını çıxartmışdım əynlərindən. Daha da bir şey eləyəcəksiniz. Xəbərçi deyəcəklər. Mama uşağı deyəcəklər. Bir abur olacağım. Eğer eləsəz, bir də getməyəcəm məktəbə. Neyni Bəhruz? Hə? Bəlkə bunu bu məktəbdən çıxardıb yuxarıdakına qoyaq. Əşi, hər məktəbdə 3-5 avar olur da. Neyəcəksən, oradan da çıxardacaqsan. İşdi bu. Hə, nə deyirəm? Nə istəyirsən, onu elə, onda. Onda bundan sonra zəhmət çəkərsən, o mundaranmış şalvarları var ya, hamısını özün yuyarsan. Çünki mən bundan sonra əlimi də vurmayacağım, Bəhruz. Hambal deyiləm, bildin? Sən narahat olma. Mən biləm, neyəcəm. Neyəcəksən? De bilək. Elvini idmana qoyacaq. Neyəcəksən, idman qoyacaqsan? Bəxtəvər başımıza. Bundan sonra olan qalan pulumuzu da verərsən də bunun idmanına, hə? Bəxtəvər başımıza. Ha, görmürsən bu çəlimsiz cılış şeydir, görmürsən oğluvu. Bundan idmançı çıxandır. Mən həsəbləşdirirsən, bundan idmançı çıxandır. Əşi, nə deyirəm bir mız qoyursan, imkan ver bir kəs zəhərlənəydi, hə? Zəhərlən də, mani olan oldu. Özü zəhərlən də, boğmalan da. Ooo. Hara gedirsən? Cəhənnəmə gedirəm. Gözüm aydın, get də cəhənnəmə. Bəxtəvərin oğlu bezib əlimizdən. Qaçmağa bəhanə axtarır. Get hansı səviyyəsinin yanına gedirsən, ora get. Heç qayıtma. Bitki yemək yiyəcəkdir. Zəhər elədi. Görürsən də, hə? Bugünkü məhkəmə necə keçdi, ata? Axır ki, hökmə oxudum, getdi. Cəfərdən nə xəbər? Zəng eləmişdi. Dedi, gecəni xəstəxanada qalacaq. Yaşarın yanından ayrılmaq istəmir. Aydın, sabah səhər mən də gedəm. Mənli bir sözün qulluğum. Yox, sağ ol. Aa, baba, gəlmirsən? Ya. Xoş gəlmirsən. Sağ ol. Necəsən? Yaxşıyam, sən necəsən? Sağ ol. Ha, şey. Ha? Yaxşı, etiraf elədilər. Oldu, yarım saat orada. Cəfər, səhər səhv olmuşdu. Eyvanı tapıblar, adamları da tutublar. Dedi, gəlin şöbəyə. Sən elə dayan, dayan, dayan. Təəssüf. Git, fotoğrafını dəyişik, ne olmaz. Cəfər, mən də gəlirəm. Sən burada ol. Bir şey olsa zəng eləyəm. Yavaş sürməz, bəlam. Öz əllərimlə gəbərdəcəm o alçağı. Yaxşı, alma. Cəzalar nədir, çəkiləcəklər. Səhət dedi ki, iki nəfər tutublar. Amma inkar edirlər.
Deyirlər Reşin'in haberimiz. Necə yani inkar edirlər? Necə inkar edirlər? Alçaqdırlar da şərəfsizdirlər. Toxtaq ol. Əsas odu tutulurlar. Üç nəfəri idilər axı onlar. İki nəfəri tutublar. Elə dedi. Görsən tanıyarsan da ya. Sifətləri gözümün qabağında deyə ölənə qədər unutmaram onların sifətləri. Əsas odu ki, sən özü vəla. İşlər belə olmur. Sür də, sür. Necə sürsün? Sifət hap orada görmüşsən. Salam aleyküm. Ay dövüş. Cəfər. Cəfər. Sakin. Sakin. Özür ver lan. Bunlardı. Bu alçaqlardı. Biz Yaşarı vurana ne? Bunlar üç nəfəriydilər axı. Üçüncü adam hanı? Karsan? Üçüncü adam kimdi? Reis. Sən şey olduğu kimi danışdıq da. Bəli? Bəli, bəli. Əlbəttə, oldu. Apam. Sakit, sakit, sakit. Diqqətlə yoxlayın, bunlar keçdiyi yerlərdən. Baxın, harada kamera varsa, baxın, bəlkəm nəsə tapa bildiniz. Oldu. Cəfər, darıxma. Tapacaq onları. Darıxma. Dostun necədir? Bilmirik ki. Həkimlər heç nə demir. Ümidi üzmə. Kəşfiyyatçı olasan. Bir belə qan qadanın içindən sağ salamat çıxasan. Gələsən burada. Baltanın həmpisi sapı özümüzdən olanıdır da. Biz içimizdən yeyirlər. Alçaq tapılsaydı, anası dünyanın da aldı. Ailəsinin yanında gözü kölgəli olmazdı. Mənə bağışlayın, taliyyədə xəstəxanadan zəng gəlir. Şimdi ol. Bədir mənim. Hə? Zəng eləmişdilər yuxarıdan. Nə deyirlər? Mən şeylə belə ümumi soruşurdular ki, bıçaqlanma hadisəsidir, nə məsələdir, xəbərdar olmaq istəyirdilər. Belə. Kimin quyruğunu bastamışıq görəsən? Bilmirəm. Bilmirəm, amma Nivan sürən bu heç xırda adamdır. Bir dəfə narkotik məsələsinə görə ilişib, kifayət qədər dəlil sübut olmadığına görə iş almayıb, ikinci dəfə avtoxuliganlıq üstə düşüb, 15 sutka yatıb çıxıb. İkincisi təmizdir heç. Cəfər deyir, Yaşarı üçüncü adam vurub, o üçüncünü tapmalıyıq.
Onu tapsaq, düğün açılacaq. Yaxşı. Biz gedik. Əlindən gələni əsirgəmə. Arxayın ol. Arxayın ol. Tapdım. Götür. Çox sağ ol. Ağıllı ol. Kim elədi bunu? Gedin də öz sinifinizə. Gedin dərs oxuyun, bugün sabah sizi qovacaqlar məktəbdən. Əşi, özüm bilərəm. Gedin, şünlə məşğul ol. Nax, qovarlar. Ayşah, nə inirsən burada? Haçan baxıram bu sinifdəcək, keçəsin və... Məlumə, gəlmişdim qonşumuzu görməyə. Anası mənə tapışırıb. Gəlmişdim qonşumuzu görməyə, anası mənə tapışırıb. Evin yaxşısan. Bu qədər mərminin güllərinin arasından salama çıx gəl. Amma burada. Tezliklə sağalıb ayağa qalxacaq. İnan mənə. Həkimlər elə demir amma. Nə qədər soruşuram, yalvarıram. Bir kəlmə ümid verici söz demir. Həkimləri tanımırsan, onların fasonu budur da. Döyüşlərdə deyirdik, yaşar yüz yaşar. Zalıma güllə batmırdı. İndi bir qorxağın bıçağı nə edəcək? Qorxma. Uşaqlar, biz bilirik ki, ana dilimiz bizim müqəddəs dilimizdir. Biz dilimizi sevməliyik və onu qorumalıyıq. Bugün istəyirəm ana dili haqqında... Buyur. Salam, anam. Də evin olar, Rayda mənə çağırır. Yaxşı, Elvin çıx, amma tez qayıt. Çox sağ olun, anam. İstəyirəm bugün Azərbaycan dili haqqında daha sizə geniş məlumat verim. Qalaş, bu nəzə bildi biz düşdüyü? Şahin də ipləmə saldı bizi, zibilə özü çıxdı aradan. Yəqin, atası bir şeymişə fikirləşib də. Birinci dəfə deyir ki, zibil qaynadır. Yeni xortumu salıb təmizləyəcəksən, mən rahat ol. Sən ol, va. Sakit ol da. Qaqaş. Birdən bu borcu. Dedi ki, bu işi götürün boynunuza.
Onda necə olar? Ya. O variantı qəti getmək olmaz. Çətin boynu alancandı. Sonra sən it yerinə də qoymurlar. Əlimdə burada heç yerə çatmaz. Ona görə o variant qəti ağılı gətirmə. Yaxşı. Düzdürsən. Necə deyib, belə deyək. Yəqin bir planı var da bunun. Dinləşirik nəyi var? Heç nədən xəbərimiz yoxdur. Heç nə bilmirik, heç nə görməmişik və salam. Xoxsat gəlsələr qorxma ya. İnanma. Əllərində heç bir sübut yoxdur. Yaxşı. Bir şey olan kimi hər şeyi gedib anama xəbər eləyirsən. Biraz kişi ol, kişi ol! Bundan kişi olar. Nə olar, bıraxın gedim. Nə? Məsələn, bıraxın gedim. Bir də anava deyəcəksən hər şeyi. Danışacaqsan hər şeyi. Bununla maraqlı nəyini? Gəb elinə qol çəkək, bilinsin ki bizimdir. Çön. Qəşəm. Şahid deyir ki, Firudinlə sən cinayət yerində olmuşsunuz. Və Yaşarın bıçaqlanmasında iştirak eləmişsiniz. Mümkündür, cənab üstad. Bizi kimdənsə qarışdırır. Dedim axı, biz həmin gün biraz gəzmişik, sonra da qonağımız doğmuş. Cəfər Muradovu tanıyırsan. Xeyr. Tanımadığın adam niyə sənə iftira atsın? Bilmirəm. Mən nə bilim? Bizim düşmənimiz də yox deyək, biz sakit adamlarıq. Deyirəm də, yoldaş rəis. Cəfər qardaş 100% şokda olub. Bizi səhv salır kimdənsə. Amma Cəfərin ifadəsinə görə cinayəti nə sən, nə dostun eləməmişsiniz. Orada üçüncü bir şəxs olub, o eləyib cinayəti. İndi sən əgər caninin tapılmasında istintaqa kömək eləsən, cəzan yüngülləşəcək. Əks halda isə... Nə qədər demək olar, axı? Gəlmək olar. Gəl, gəl. Sənin maşınının arxa oturacağından Yaşarın qan izləri tapılır. Nə deyəcəksən buna? Yalandır. Yoldaş. Otur geri. Yoldaş rəis, yalandır. Şər atırsınız bizə. İndi birazdan bıçağı da taparsınız. Sonra fikrimi pullar çıxar. Hələ axtarıb bagajdan tank da çıxar. Ey, kəs səsimi. Nə demək istəyirsən? Sən indi hüquq mühafizə orqanlarına şər atırsan? Yox, mən elə demək istəyirəm. Başa düş, faktlar danışan yerdə sən danışmasan da olar. Amma sənin susmağın sənin işivi ağırlaşdıra bilər. Başa düş məni, sənin üçün deyirəm mən.
Sen de dostun da gideceksiniz içeri. Ama o gizlettiğimiz, koruduğumuz adam var ha, o Joker. O restoranlarda eğlenecek, siz içeride çürüyen de. Hoşuma gelecek bu senin. Cavan adamsan. Hoşuma gelecek. Fikirleş de. Hele geç değil, hele geç değil. Arif, Arif. Bizim yeni şöbe müdürü Nayla Hanım. Tanış olun. Hoş geldiniz. Çok sağ olun. Sizin masanız da oradadır. Çok sağ olun. Bəruz, zahmet olmasa Nayla Hanım'a hazırda işlediğimiz işlerini tanış edersin. Oldu, narahat olun. Yaxşı uşaqlar, siz işleyin. Tamerlan, gedik səfəri müzakirə edərik. Sağ olun. Bir daha hoş gelmişsiniz. Benim işlediğim layihələr var, bir göndereceğim onları size. Çok özür istedim. Hacıran. Bir dəfə də vaxtında aç da bu zəhrimarı. Yavaş danış, işləyəm axı. Əşi cəhənnəmə keçdəsən. Elvin hələ evə gəlməyib. Telefonu da açmır. 2 dəqiqəli yol deyə 1 saatdan çoxdur da bu uşaq dərsdən çıxıb. Get bax da özün, mənim gəlməyim gec olacaq. Hə, sonra da həyasızlıq eləsin ki, mən uşaqzadan bəyəm. Məni gəlib biabır eləyirsiniz. Zəhmət çək özün get, bildin? Yaxşı, qışqırma. Qışqıraram da, ay Bəhruz, qışqıraram da. Boğaza yığmısınız məni, yığmısınız valla. Hə, yaxşı, oldu. Oldu, gəlin. Sağ olun. Nalə xanım, çox üzr istəyirəm, mənim təcili işim çıxdı. 1-2 saatə qayıdacaq. Hə, əlbəttə. Hə, dostum, nə xəbər? Maşının keçdiyi küçələrdə, obyektlərdə kameranı tapa bilmədik, amma başqa irəliləyişlər var. Nə? Nivanın arxa oturacağından Yaşarın qanının izi tapılıb. Hə? Yaxşı xəbərdir. Şərəfsizlər daha inkar eləyəməz. Əl qatıblar özlərinə, şüvən qaldırıblar. Şər atırsınız boynumuza, boynumuza iş qoymaq istəyirsiniz. Şüvən salmağım deyil ki, bu çox ciddi dərildir. Sıxacam onları. Mən o uşaqları axıra qədər sıxacam, üçüncüsünün adını desinlər, yoxsa bu ikisinin boynunda qalacaq iş. Məllim, bilsən, kimləri vəkil tutublar bunlara, kimlərə zəng elətdirirlər, mat qalarsan. Yəni, deyirsən ki, bu xəmir çox su aparıdır. Dolaşıq məsələdir, rəis. Dolaşıq məsələdir. Knyaz zəng eləmişdi axşam mənə, özü. Hələ belə, hadisə ilə maraqlanır. Əgər onun kimi adam adının hallanmağından qorxmursa, bu işdə belə riskli addım atırsa, deməli, burada çox böyük maraqlar var. Çox ciddi maraqlar. Nənəm öləndə mən də həmişə burada otururdum. İstəmirdim evə getmək. Boğulurdum evin içində. Çox şad olaydı, mən də rahat gedərdim evə. Elvin, gedək dönər yək. Qonaq edirəm. Yox, iştahım yoxdur. Sən də mənə qorxaq bilirsən, ha? Yox, niyə qorxu olursan ki? Yalan deyirsən. Mən qorxaqım. Yaxşı, mən də itdən qorxuram.
Ben de korkak oldum. O başka şeydi. İtüttü de ne fergi var ki? Ya iki ayaklı ya dört ayaklı. İkisi de ağılsızdı. Dişleyir. Dişleyende de hastaneye düşebilirsin. Öyle buna göre ağlı insanlar hem şeyden korkurlar. Ben de neyim ah bu iki ayaklı itlerle? Ona ne istiyorlar ah? Babam deyir ki, məğlub qalibin yüzünə güləndə qələbənin ləzzəti tamam yox olur. İnanmıram, əl çəkən deyirlər. Elə daha betərini deyəcək. Onda gedək müdürə deyək. Hə, sonra dadıma xəbərçi desinlər, hə? Bu kişilikdən deyil. Bəs onlar yaşından balacaları döyürlər axı, bu kişilikdəndir. Xəbərsizlik lap istəyir. Sən belə elədikcə onlar davam eləyəcəklər. Səsini çıxartıq, qoy onlarda qorxusun var. Elvin! Bir bazarım var. Onda da televizorun qabağından əl çəkmirsən. Nə qədər evdə oturmaq olar, ev, ev. Ürəyim partlayır. Ay, Bəhruz, apar da bizi bir yerə. Hara aparım, konkret danış. Axmaq dostlarınla gedəndə, amma yaxşı ideyalar gəlir ağlıva. Gedək çayxanaya qəlyan çəkməyə. Yo, anangilə gedək. Daha kreativ olsun, hə? Nə deyirsən? Bütün həftəni işləyib yorulmuşam. Bir də bazar günüm var. Onda da salırsan məni çöllərə. Mən də bütün həftə evdəyəm. İndi mən neyim, hə? Salmısan məni bu dörd divarın arasına. Günümü qara eləmsən. Uşaq idim, hə? Özüm uşaq idim. Uşağı da verdin qoltuğuma. Yenə başladıq da köhnə söhbətlərə. Ay qız, əvvəl-axır evlənməliydik də. 100 il keçib bu söhbətlərin üstündən. Evlənməyini evlənəcəkdik. Əbət evlənəcəkdik. Amma belə tez yox. 14 il keçib, 14 il. 14 ildir biz hələ də kirayədəyik. Hələ də kasıbçılıqla yaşayırıq. Hələ də nə qarnımıza doyunca yiyə bilirik, nə də əynimizi ala bilirik. Sənə görə aləmlə döz göz oldum, əmən. Mənə görə? Nədir, mən sən məcbur eləmişdim? Çox sağ ol. Düz deyirsən. Düz deyirsən, axmaq olmuşam da, mən axmaq. Sənə min dəfə dedim ki, o çəlimsizi vaxtında aldıraq. Özümüzə gün ağlayaq, bir tərəfə çıxaq, ondan sonra uçağımız olan da olacaq da. Min dəfə dedim mən sənə, min dəfə! Bu da sən verdiyin məsləhət. Qatil olum da mən. Elvin, gəl sən də qulaq as. Maraqlı danışır. Ona görə ki, motivasiya bunları hərəkətə sövq edir. Hərəkət etmək bunların tənbəlliyi var. Və nəticədə nə inəməlidir? Bu verilişi və yaxud... Kimdir ki, oyad? Rövşən Abdullahoğlu, psixologdur, həm də yazıcıdır. Bunun kitabı da var məndə. Hə, deyə oradadır, onu ver mənə. Üçüncü kitab. Hə, hiss oğlu. Çox maraqlı kitabı oxuyarsan, yaxşı? O gündə danışırdı. Gəh kimdənsə danışdı. Gəh kitablardan stat gətirdi, gəhdəki Afrika səfərindən danışdı. Qatdı qarışdırdı aləmi bir-birinə. Danışmağa nə var ya, danışır da. Böyüş olub, psixologdur, yaşçıdır. Bu psixologlar da indi təzə sırıyırlar da cəmaata. Sən niyə buradasın, hə? Yüt dərsi oxu da, sonra deyəcəksən çatdırmadım. Bu gün bazardaq. Hə? Bazar olanda dərs oxumurlar? Alim zad olarsan, ha, birdən. Ədə, get dərsi oxu, buna bax, bugün bazardaq. Səndə 2 dəqiqə danışma olur ki, Allah səbir versin mənə. Hə, qardaş,
Ne haber? Hala bir yerdeyim. Yarım saat arkadaşta geç hata. Gel. Said. Ne değil? Ver Yaşar'ı buranın tutuklar. Tez gel. Ha, gelin, gelin. Tanıyırsan bu adamı. Xudiyev Fərid Rafaeloğlu. Əliyev Yaşar Nizami oğlunu bıçaqlayan adam.